Bu videoda sonsuz vahid yüklü müstəvinin yaratdığı elektrik sahəsini öyrənəcəyik. Bunu nə üçün öyrənirik? Belə ki, elektrik sahəsinin sabit olduğuna və gələcəkdə yüklənmiş parallel lövhələr və kondensatorlar haqqında danışanda bunu dərk etməyimiz vacibdir. Çünki bizim fizika kitabları bu sahənin sabit olduğunu deyir, lakin heç vaxt bunu sübut etmirlər. Belə ki, bu videoda biz bunu sübut edəcəyik və bunun üçün sonsuz yüklənmiş müstəvinin elektrik yükünün nə qədər olduğunu bilmək vacibdir. Gəlin sonsuz yüklənmiş müstəvinin yan görünüşünə baxaq və bir az düşüncə formalaşdıraq. Deyək ki, bu müstəvinin yandan görünüşüdür və bu müstəvinin yük sıxlığına sigma deyək. Yük sıxlığı nədir? Bu sadəcə klon bölünsün sahədir. Yük sıxlığı yük bölünsün sahəyə bərabərdir. Sigma budur. Deyirik ki, bunun vahid bir yük sıxlığı var. Beləliklə, çətin hesablamalara başlamamışdan öncə, əgər bunu riyazi analiz playlistinizdə izləyirsinizsə, fizika playlistindən bəzi elektrostatika mövzularını gözdən keçirməyinizdə fayda var. Daha sonra bu sizə nisbətən asan olacaq. Əgər siz bunu fizika playlistində izləyirsiniz və hələ ki, hesablamalara apply Hesablama playlistinə başlamamısınızsa, bu videonu izləməyin, çünki sizə çox çətin gələcək. İndi davam edək. Gəlin deyək ki, bu sonsuzluqdur və o bütün istiqamətlərdə yönəlib. Hətta bu yandan görünüş olduğu üçün videodan belə çıxır. Burada bu nöqtədə köykümüz var. Belə ki, gəlin biraz düşünək. Əgər burada bir nöqtəm varsa, deməli bu müstəvinin üzərində bir sahəm var. Bu nöqtəvi yükün buradakı təsirə haqqında düşünək. Hər şeydən öncə bu nöqtəvi yükün müstəvidən h yüksəklikində olduğunu fərz edək. Onu çəkin. Bu h hündürlülyüdür. Bu isə birbaşa nöqtəvi yükün altındakı nöqtədir və bu məsafənin r olduğunu söyləyək. Belə ki, ilk öncə bu hissə ilə bizim nöqtəvi yükün arasındakı məsafə nəçədir? Qırmızı ilə rəngləyəcəyim məsafə nə qədərdir? Bu məsafə nəyə bərabərdir? aha pifaqor teoremi bu düz üçbucaqdır yəni bu kökün altında tərəfin kvadratı üstəgəl bu tərəfin kvadratı. Beləliklə bu da kök altında h-nin kvadratı üstəgəl r-nin kvadratı olur. Bu sınaq yükümüzlə sahənin arasındakı məsafədir. İndi gəlin biraz düşünək. Əgər bu müsbət sınaq yükü olsa və əgər müstəvi də müsbət yüklü olarsa, bu yükün üzərindəki sahənin yaratdığı qüvvə bu sahədən əks nöqtəyə xariciyə doğru yönələcək. Yəni belə görünəcək. Qoyum başqa rənglə göstərim. Bu istiqamətdə gedir eləmi? Lakin bu müstəvi hər bir istiqamətdə sonsuz olduğu üçün bu müstəvi üzərindəki başqa bir nöqtə bayaqki nöqtənin digər tərəfində burada yerləşmiş olur. Həmin nöqtəvi yükün ümumi elektrostatik qüvvəsi belə olacaq. Və burada vahid yük sıxlığımız olduğundan və müstəvi hər bir istiqamətdə simmetrik olduğundan bu qüvvənin x və ya üfüqi komponentləri ləğv olur. Və bu müstəvidəki bütün nöqtələr üçün doğrudur. Çünki əgər burada istənilən bir nöqtə götürsək bəlkə ona yan görünüşdən baxmış olacağıq. Lakin əgər yuxarıdan baxsaq, əgər bu yuxarı görünüş olsa, əlbəttə ki, müstəvi hər bir istiqamətdə sonsuz olacaq. Bu da bizim yükün olduğu yeri göstərəcək. Bilirsiniz ki, müstəvinin üzərində bu nöqtədən bizə tərəf gələn y komponenti var. Lakin burada x komponenti də olacaq x komponenti bunu ləğv edəcək. Siz həmçinin bu müstəvi üzərində bu nöqtəyə əks simmetrik olan elə bir nöqtə də tapa bilərsiniz ki, onun elektrostatik qüvvəsinin x komponenti ixtisar edər. Belə ki, bu yükün üzərində ümumi qüvvənin yuxarıya yönələcəyini deməyimizin uzunuzadı yolu idi. Düşünürəm ki, elektrostatik qüvvənin bütün x komponentləri və ya üfüqi komponentləri hamısı ləğv olacaq. Çünki onlar bu sınaq yükünün hər iki tərəfindəki sonsuz nöqtələrdir. Bununla belə nəyin üzərində که مزج در مالیک. آها. Biz yalnız bu elektrostatik qüvvənin y komponentinə yönəlməliyik. Yaxşı, bəs y komponenti nədir? Gəlin burada da bu nöqtəni götürək. Bir dəqiqə, rəngləri dəyişim və bir daha xatırladım ki, bu yandan görünüşdür. Deyək ki, yükün bu nöqtədəki sahə intensivliyi E1-dir və bu istiqamətə yönəlir. Bəs y komponenti, o istiqamətdə y komponenti nə olacaq? Əgər ikisi də müsbətdirsə, bir-birlərini itələyirlər. Əgər phi-ni, bu bucağı biliriksə, y komponenti və ya yuxarıya yönələn komponent elektrik sahəsi vurulsun fi bucağının kosinusu olacaq. Kosinus katetin hipotenusa nisbətidir. Yəni hipotenus vurulsun fi bucağının kosinusu bərabərdir katetə. Əgər elektrik sahəsinə şaquli komponentini istəsəydik, sadəcə elektrik sahəsinin modulu vurulsun fi bucağının kosinusu olardı. Bəs fi bucağını necə müəyyən edirik? Bu fi bizdəki sadə trigonometriyadakı fi ilə eynidir. Bəs kosinus fi nədir? Kosinus katetin hipotenusa nisbəti idi ki bucağının kosinusu katetin hipotenusa nisbəti olacaq. Belə ki, digəri ilə eyni olan bu bucağa baxanda katet bölünsün hipotenusa nəyi verəcək? Bu katetdir. Bu isə hipotenuz. Nə alırıq? Müstəvinimizin bu kiçik hissəsinə görə elektrik sahəsinin y komponentinə alırıq. Gəlin bunu indeksdə 1 kimi yazaq. Çünki bu müstəvinin çox kiçik bir hissəsidir. Bu da ümumi elektrik sahəsinə bu nöqtədən olan elektrik sahəsinin moduluna vurulsun fi bucuğunun kosinusu, hansı ki, elektrik sahəsinə vurulsun katet vurulsun hündürlük bölünsün hipetanaz bölünsün kök altında h üstəgəl r-in kvadratına bərabər olacaq. Nəhayət, elektrik sahəsinin modulunu müəyyən edə bilərik və onu buraya yenidən qoyaq və bununla da y komponentini müəyyən etmiş olacağıq. Əslində biz o nöqtədən sadəcə elektrik sahəsini müəyyən etmirik. Buna əhatə edən halقانın elektrik sahəsini müəyyən edirik. Gəlin bunu belə bir yanaşma ilə çəkib göstərim. Bu sonsuz müstəvidir. Yenidən bunu ilk başdakı kimi sarı ilə çəkim. Bu mənim sonsuz müstəvimdir. Bu hər bir istiqamətə gedir və beləliklə bu müstəvidəki yükün buralarda h hündürliyində bir yerdədir və bu nöqtə burada ola bilər. Lakin ətrafında halqa çəkib göstərmək istəyirəm. Bu r radiusu olacaq. Bir halqa çəkək. Çünki bu nöqtələrin bizim sınaq yükündən eyni məsafədədir, düzdür? Onların hamısı burada çəkdim bir nöqtə ilə oxşardır. Bunu adətən bu halqanın en kəsiyi kimi görə bilərsiniz. Bu sınaq yükündəki halqanın elektrik qüvvəsinin y komponentinin nə olduğunu müəyyən edək. Bunu etmək üçün bu halqanın sahəsini müəyyən etməliyik. Vurulsun yük sıxlığımız və biz bu halqadan olan ümumi yükümüzü alacağıq. Qüvvəni müəyyən etmək üçün klon qanununu istifadə edə bilərik və daha sonra bu ifadə ilə y komponentini müəyyən edə bilərik. Bilirəm çətin görünür, lakin hamısı buna dəyəcək. Çünki niyə sabit elektron sahəmizin olduğunu biləcəksən. Gəlin başlayaq. Klon qanunu deyir ki, ilk öncə bu halqadan yükü müəyyən edək. Beləliklə halqanın kəsi nəyə bərabərdir? Bu çevrənin uzunluğu vurulsun halqanın uzunluğu, belə ki uzunluğa 2πr deyək. Bu həqiqətən nazik halqadır. Çox-çox nazik olduğunu qəbul edək. Belə ki eni d r olur. Bu da halqanın sahəsidir. Yükün nə olur bəs? Sahə vurulsun yük sıxlığı, yəni sigma, halqanın yükü budur. Sınaq yükünün bu nöqtəsindəki halqanın yaratdığı elektrik sahəsi nəyə bərabərdir? Coulomb qanunu deyir ki, halqada yaranan elektrik sahəsi Coulomb qüvvəsindəki sabit vurulsun, halqanın yükü vurulsun, sınaq yükümüz bölünsün r-in kvadratıdır. Düzdür? Yaxşı, bəs halqanın üzərindəki istənilən bir nöqtə ilə bizim sınaq yükümüzün arasındakı məsafə nə qədərdir? Bu halqanın üzərində hər hansı bir nöqtə ola bilər. Bu biri də həmçinin, düzdür? Və bu da ən kəsi ykimidir. Belə ki, istənilən bir nöqtədə buradakı bu məsafə bir daha Pifaqor teoremi ilə tapılır. Çünki bu da r-dir. Bu məsafə kök altında h-ın kvadratı + r-in kvadratıdır. Bayaqki ilə eyni ifadəni aldıq. Bu da məsafənin kvadratıdır və bu da k vurulsun halqadakı yük vurulsun sınaq yükümüzə bölünsün məsafənin kvadratına bərabərdir. Beləliklə məsafə kök altında h-nin kvadratı üstəgəl r-nin kvadratıdır. Əgər bunu kvadrata qaldırsaq sadəcə h-nin kvadratı üstəgəl r-nin kvadratı olacaq. Və əgər halqanın yaratdığı elektrik sahəsini də bilmək istəsək bu elektrik sahəsi yalnızca qüvvən bölünsün sınaq yükü olacaq belə ki, əgər hər tərəfi k-yə bölsək, öyrəndik ki, halقانın elektrik sahəsi qlon qüvvəsindəki sabit vurulsun, halqadakı yük bölünsün h-nin kvadratı üstəgəl r-nin kvadratı olacaq. Bəs indi halqadakı y komponenti necə? Aha, o belə olur. Bu vektorun modulunu müəyyən etdik, düzdür? Lakin biz onun y komponentini istəyirik. Çünki bütün x komponentlər ləğv olundu. Bu da vurulsun kosinus fi və kosinusun fi bucağını bilirik və belə ki, bunu ona vururuq. Halqadakı y komponenti onun modulu vurulsun fi bucağının kosinusu hansı ki müəyyən etdik ki h bölünsün kök altında h-nin kvadratı üstəgəl r-nin kvadratı olacaq. Bunu birə sadələşdirə bilərik. Məxrəc nə olur? h-nin kvadratı üstəgəl r-nin kvadratının üstü 2/3. Bəs sürət nədir? Gəlin baxaq. Bizdə k h var və halqadakı yük hansı ki həll etdik beləliklə bu 2 pi sigma r nə isə itirmədiyimdən əmin olum r olacaq. y komponentinə elektrik sahəsinin müstəvidən yuxarıda h hissəsində şaquli komponentini hesabladıq və bunu bütün müstəvidən yox yalnızcı hündürlüyü götürdüyümüz r radiuslu halqanın elektrik sahəsindən hesablamış olduq. Artıq 9 dəqiqədir ki bu videoya davam edirəm. Sizə və özümə biraz fasilə vermək üçün sonrakı videomda davam edəcəyəm. Lakin hal-hazırda nə edəcəyimi təsəvvür edə bilərsiniz. Biz yalnızcı bu halqanın yaratdığı elektrik sahəsini müəyyən etdik, düzdür? Beləliklə Bütün müstəvi boyunca inteqrasiya edə bilərik. Rifr'dan sonsuzluğa qədər olan bütün halqanın radiuslarını həll edə bilərik və bu da bizə bütün elektrik sahələrinin cəmini və əsasda bu müstəvidən h vahid yuxarıdakı ümumi elektrik sahəsini verir. Gələn videoda görüşənədək.